آب نداریم، زیر پامون هم آب نداریم، پشت سد هم آب نداریم. خب شما بگید ما چیکار کنیم؟ بگید چیکار کنیم؟ یکی بیاد به من بگه چیکار باید بکنم. Çox cəlibidir. Biz deyək siz nə iş görəcəksiniz? Biz məyin nə karıyıq bu məmləkətdə? Siz deyin, biz sizin əlinizdən və sizlərin əlinizdən biz nə iş görək? Və ya siz həmin adam deyildiniz ki, münazirat intixabatda o birisi rəqiblərin gözünü çıxardırdınız. Əlbəttə onlar da elə sizə taydılar. Onlar da həmin adamlar ki, məmləkəti bu günə yetiriblər. Bohran poşte bohran. Ay rəis cümhur, mənim bir dənə yaxçı rahkarım vardı. Bu rahkarı icra eləyin, həm siz rahatlaşın, həm biz rahatlaşaq. Siz bizləri, biz mərdumi sadir eləyin, satın o birisi kişvərlərə. Həm məmləkətə ərzi gəlsin, həm biz sizin əlinizdən rahatlaşaq. Bir gün dolar, bir gün məişəti mərdum, bir gün su, bir gün qaz, bir gün bərq. Karxanalar hamısı dayanıbdır. Siz ki, müdiriyyət eləyənməyəcəksiniz, niyə rəis cümhur oldunuz? Siz nə cür rəis cümhur oldunuz ki, heç quna ərziyabınız yoxdur. 3 il sonra bizim zəxairi abımız nə qədərdir? Hələ 10 il sonra, 20 il sonra demirik. Niyə belə rahkarınız yoxdur? Niyə rahkar vermədiniz? Elə sizin bu kabinəz yaranıb ki, getsinlər dolansınlar, əhslərini salsınlar, pozlarını versinlər və biz mərdumun səqqəlinə gülsünlər. Siz deyin, biz sizin əlinizdən neyniyək? Tamam.